Heçə salamçılar, bu gün yeni bir seriyə başlayırıq. 13 bölümlük bir dən seri olacaq. Bəlkə də 15-20 arası olar, amma ki çox uzun olmayacaq, qısa bir seri olacaq. Bu seridə nə edəcəyik? Mən deyim, birinci bölüm ya da ikinci bölüm ancaq sırf gəlişməyə odaqlanacağıq. Ondan sonra da sırf bir bölümü şablon tapmağa odaqlanacağıq. Məsələn, piramiddəki şablonu axtaracağıq, full setimizi şablon edəcəyik, qəşəng desen edəcəyik və o şablona uyğun da bir dənə yapı düzəldəcəyik. Yəni bu belə 15-20 bölüm gedəcək. Bəlkə serinin belə də uzada bilərik. Məsələn, bu biyoma özel bir şey düzeltirik. Sonra bu biyoma özel, bu biyoma özel. Yani biyomlara özel de düzeltebiliriz. Bunları da eleyebiliriz. İnşallah indi birinci bölüm sırf gelişmeye odaklanacak. Yani set falan seçeceğiz. Evimizi düzelteceğiz. Yani bu bölüm onları eleyeceğiz. İndi başlayalım odun kırmakla. Minecraft'ın kutsal göreviyle. İlk odumuzu götürdük. Odunları kırım ben. Biraz yığdım odun. İndi bunları götürük tahtaya çevirək. Crafting table. Bir tane kazma. Aa, alma tuşu probonu götürük. İndi daş götürük. Eşyalarımızı daşa çevirək. Şuan daşları yığdım, indi əşyalarımızı düzəldək. Daş kazma, daş balta, bir yəndə fırın. Craftingimizi götürdük, indi gidək. Bizə yemək lazımdır. Yemək də bu tərəfdə deyəsən görmüşdüm. Bak, bir dənə qayıq düzəldim, keçək obus tərəfə. İndi bizim eləyəcəyimiz şey gəlişməkdir. Bizə indi, uşaqlar, bizə indi yemək lazımdır. Bu tərəfə keçdim, görüm, burada heyvanlar var. Oha, nə əlaqə? Nə əlaqə? Göydə altı boş olan ada var. Oyda, adalara bax, göydə adalar var. Nə əlaqə? Bu arada heyvanlar tapdım, heyvanları öldürək. Abi buradaki adalar geçecektir. Bunu ben koordinatını götürdüm. Aa, burası çok garip bir biyomdu. Bak, bu biyom var. Yani meşe biyomu var. Bu normal biyom var. Burada savanna var. Burada da çöl var. Burada da denizli. Burada da şey var. Bataklık biyomu. Oha, bu çok, bu seed çok geçeydi. Burada da dağlık biyomu var. Öldürdüğümüz hayvanları etim pişirek. Şuan bunlar pişsin. Ben burada hayvanlar gördüm. Bunları da gireyim öldürek. Oo, burada bayağı hayvan var ha. Bunları mən öldürürüm. Şuralar heyvanları öldürdüm. İndi gedim yeməklər götürürüm. Acam deyə qaça bilmirəm. Yəni bundan yeyim, qaça bilim. Bunları falan pişirim. Bir də bir şey deyəcəm. Hə, gəldim buradakı yeməkləri götürüb bunları qoyub pişsin. Hava qaralır. Yataq düzəldək bir dənə tez. Yatağı qoydum bura. Tam yeməyimiz də var. Şuralar bir də belə bir şey deyim sizə yeməklər pişənə kimi. Çoxdan da video atmıram. Bəzi problemlər var idi universitetdə falan. Yəni universitetdə zətdə bəzi problemlərim var idi. Bir də bir iki şəxsi problemi olduğu üçün videolar ata bilmirdim. Amma inşallah bundan sonra yəni bu serinin davam edəcəm. 2 gündən bir atacağam. Yəni bir də çoxdan da video atmıram deyə izləyən hər kəs yorum atıb bəyan atsa sevinərəm. Etkileşim artsın deyə. Hava qaraldı, yataq bir dənə. Aha, düşdüm yataqdan yerə. Hop, sabahsın. Bunu götürək, yeməklər biraz pişibdi. Mən də ətrafa baxım biraz. Əgər belə dediyim kimi, video çoxdan da tanımırdım və böyük bir maydan gördüm. Oha, buradan biz çox qəşəy kasılarıq. Hətta yeməkləri götürüm, gələk bura. Biraz da odun yığım. Yeməklər pişinə kimi mən odun yığım. Yəqin ki, bəs edir 13 dənə. Biraz da üstümüzdə var, heç olmaz. Məncə pişdi, pişdi, hə, tamam. Bunları götürək, gedək maydana. İkinci dəmir kasıq, çünki əşyaları biz dəmirdən eləyən də odun falan daş tez kasa bilirik. Ona görə də qəşəy ev düzəldə biləcəyik. Buradan biz belə düşək aşağıya. Yəni biraz əşyalarımızı qəşək gücləndirib kosa bilərik. Orada creeper gördüm. Mən buradan belə düşsəm canım getməz, bəli. Ölməyim, ölməyim. Bir də bu seri hardcore serisidir. Yəni ölüb doğula bilər. Yəni ölməyimiz o qədər problem deyil. Ayda, dəmirlər düşdü aşağı. Ay, heç nə olmaz, burada dəmir var, bunu ayıqaq. Aşağı düşüb götürərəm mən onu. Oo, lapis də var burada. Bura bayağı böyük madəndir, çox-çox böyük. Yala, bir şey yoxlayacağım. Sadəcə marağa. Görüm eləyə biləcəm. Eləyəmədim. Oyda, ölürdüm az qala. Heç nə olmaz. Dəmirlərdən kasıq. Burada dəmir bayağı çoxdur uşaqlar. Dəmirlər burada var. Mən yığdığım dəmirləri qoyuram pişsin ki, dəmir əşyacıdək daha tez qazaq. Ya bir də bu seri sizin xoşunuza gəlsə yazarsınız. Əgər xoşunuza gəlməsə də yazarsınız. Mən sizə uyğun çəkməyə çalışıram. Yəni çoxdan da video çəkmirdim. Ağlımda video fikri yox idi. Yəni birdən gəldi ağlıma ki, belə video çəkim. Mən də çəkmək istədim. Burada nə qədər mob da olubdur. Biz keçək set çəkək, qalxan düzəldək, dəmir qazma, dəmir balta düzəldək. Burada dəmirlərimiz pişsin. Bu tərəfə baxaq, görək. Oo, bayağı uzanır ha bura. Bayağı böyükdür ha bura, bayağı böyük. Biraz düşdüm aşağıya, buradakı dəmirləri götürək. Dəmirlər pişibdi, bura mən biraz dəmir qoydum, getdim. Şuna kasığım dəmirləri qoydum bura, buradakı dəmirləri götürdüm, 24 dənə olubdur. Biz başlayaq əşyalarımızı düzəltməyə. Crafting qoyuram bura. Yəni belə durun, birdən creeper partlayar. Ən birinci qalxan, sonra balta, sonra qazma, sonra göyüstü, şalvar və qutarı dəmir. Dəyişdik bunu, tamam. Bunu belə elədik, dikəndə. Bunu belə elədik.
Mən üstümdəki boş əşyaları buraxdım. Bu lazım deyil, məsələn bu lazım deyil, bu lazım deyil, bu lazım deyil, bu lazım. Buradan dəmir götürək. İndi bir dənə ayaqqabı, bir dənə dəmir versin, bir dənə dəmir ver. Verdi. Bir dənə də şapka. İndi bunlar burada pişsin, biz də gedək dəmir kasaq biraz da. Siz də videonu hızlandırmış olaraq izləyəsiniz. Uşaqlar, biraz maden elədim, nə qədər yığdıq, 14, 7, nəsə də biraz, aa şey tapdım, tamam bunu tapdım, mən öldürüm, hop, hop, öldü da, tamam bunu qıraq, nə çıxacaq, dəmir çıxdı qəşək, bir dənə də elmas atsırhı, tamam, aha yer çıxdı, aha elmas, elmas tapdıq, elmas tapdıq. Uşaqlar, belə bir şey deyim, məsələn, mən nə götürmüşəm, ilk elmasımızı götürdük, məsələn, bizdə nə var, bundan var. Bizdə lapis altın falan var, bunlardan yığırıq ki, onsuz da biz burada gəlişəcəyik, bizə lazım olacaq. Həm də ki, setimizi gücləndirən də şablonlarla desenləri ondan verəcəyik. Bura biraz bu tərəfə doğru gidək, görək, bu damardır ya, qəribə bir yerdir. Tamam, hə, burada heç nə yoxdur, qaydaq arxaya. Hə, belə hər bölüm gidəcəyik, ayrı-ayrı yerlər tapacaq, mən üstümə gəlirsən, sən. Yəni, hər bölüm gedib, məsələn, fərqli şablonlar tapacaq, Yosun tərəfi. Məsələn, Yosunun şablonları var, sonra Wardenin şablonları var, Endin şablonları var, sonra Pramidin şablonları var. Bunların hər bölümə özəl yer düzəldəcəyik. Bunları öldürüm. Hə, hər bölümə özəl yer düzəldəcəyik, bir də o seti fulləyəcəyik. Buna görə də biz o seti fulləyəndə də Netherite setlə falan yəqin ki fulləyərik. Ona görə də yəni işimiz biraz çətin olacaqdır. Yəni bir bölümdə bayağı işlər görməliyik. Oy. O desen lazımdı deyirdim axı. Məsələn bizə bunun redstone da desenlər lazımdır rəng olaraq. Bunu öldürüm. Bunu da öldürək. Hə, redstone-ları da yığaq. Burada da var. Bir dənə onu da götür. Buradan dəmirləri götürüm. Onsuz da yəni gələcək bölümlərdə gələcək maddələr. Yəni məncə bu qədər bəssi dəmir. Biraz da fırında var idi. Baxaram indi. Yəqin ki 1.30-da falan olar, o da bizə bəs eləyəcək. Əslində biz çox dərinə yenməliyik. Yəni burdan yuxarı görünür. Yəni üstdən götürdük. Burada dəmirlər var. Bunu götürək. Uşaqlar, indi biz madəndən çıxdıq. Setimiz falan edib bayağı bir şey yığdıq. Hətta bir dənə elmasımız da var. Mən bu səhraya doğru gedəcəm. Bəlkə oradan piramid tapsaq. Bəlkə piramid tapdıq falan. Amma yəni əsas məqsəd bu dəqiqə bir dənə köy tapıb köyün yanında balaca bir dənə ev qurmaqdır. Uşaqlar, bura səhra deyilmiş. Yəni balaca səhraymış. Ona görə də mən qəşəy bir dənə yer tapmağa istəyirəm, gedəm deyəcəydim, qabaqda batıq kəmi var. Gedək batıq kəmi görək nə var. Oradan da şablon çıxa bilər, bax, dəniz şablonudur, nədir bilmirəm onu dəqiq. Hətta biz ən nadir şablon mən bilən şeydədir, ya Wardendir, ya da ki, bu qardiyan var idi suda. Yəni, o çətindir, onu almaq durduq, bizi uğraşdıracaq biraz. Ooo, bu böyük də gəmi. Nə var? Tamam, set var, lazım deyil. Aha, deməli xəzinə xəritəsi var. Gəlin bunu gidəyin tapağın. Belə gidək məsələn. Onda bu belə deyil, bu tərəfədir. Aa, köy tapdım. Aa, uşaqlar, xəzinən axtaranda köy tapdım burada. Xəzinən amma at tapamıram. Aa, bunun fırıncısı deyəsən. Bu fırıncıdır. Bunun içindən qəşək şeylər çıxırdı deyəsən. Hə, çox da qəşək şey çıxmırmış, amma bunu götürərim. Lazımsız əşyaları ataq bura. Aa, dəvə var, dəvə. Dəvən biz necə şey edirik? Taxa bilirəm, aha, füsyon. Dəvə. Füsyon və dəvəm var. Aa, yemək problemi var, buradan həll edə bilərik. Mən buradan samanları yığım. Samanları yığdım. Bunun üstə deyəsən sandıq olmalıydı. Mən bilən, baxaq. Səhv bilmirəmsə, burada olmalıdır. Və var, bəli. Götdüm bunu. Dürək, mən buradan düşüm aşağıya. Hava qaralır. Ən yaxşı biz yataq. Yəni, dur. Xəzinə xəritəsinə baxmayacam getməyə. Dürək, yəni dəvəni götürəm. Gidək istədiyimizi axtarmağa. Yəni, yaşıllıq bir yer. Oha, bura baxın, biyoma baxın, çox qəribədir. Su tapdım, amma bura nədir belə? Bəlkə bura quraq, oyda ağlıma çox qəşək fikir gəldi bura ilə bağlı. Bəlkə bura quraqım, bura mən belə qəşək divarım və düzəldərəm, heykəl falan tikərik biz bura. Tamam, bura quruq evimizi. Hava qaralır, amma mən bir şey eləyəcəm. Piləkən düzəltdim, daha çox düzəltməliyik, daha çox düzəltdim, inşallah çatar. İndi buradan qalxacam yuxarıya.
Satmayacaq kimidir o? Məncə burdan olsun bax. Bura biraz hələlik indirik beyz qururam ki qala bilək. Buram böyüdüm. Şu an qazmam qırıldı. Qalxıram yuxarıya. Qalxa biləcəm deyəm. Oha bura çox böyüymüş ey. Siz niyə qalxıram? Çünki məndə odun yoxdur. Odunlar da yuxarıdadır. Odun kaslaq buradan biraz. Şuan biraz kasıldım. 48 dənə odun götürdük. Alma da düşüb bura. Bunu da götürək. Biz haradan qalxmışdıq? Biz buradan qalxmışıq. Tamam. Deməli bizə nə lazımdır? Crafting table lazımdır. Bunu götürək. Bir dənə tez qazma düzəldək. Bunu da götürək. Düşdü yerə. Bəli. Buradan düşək aşağıya. Uşaqlar indi buranı qazıram. Buranı hələlik beyz eləyəcəm. Mən qəşək olacaq. İnşallah gələn bölümlərdə buranı daha böyük belə yerin düzəldəcək. Çox qəşək olacaq da yəni bura. Üstüm dolubdu. Çox dolub hətta. Bura bir dənə crafting table qoyaq. Bizə bir sizə nə lazımdır? Çoxlu şey lazımdır. Əşyaları qoyuram bura. Bunları da götürək. Tam əşyaları qoyduq bura. Bunu belə yiyib. Bir tık da belə qazılacağım. Uşaqlar bura mən belə düzəltdim. Uşaqlar bura mən belə düzəltdim. Belə bir şey oldu. Buradan belə düşürdüm və öldürdüm. Qorxdum. Tamam buradan qalxdım. Buradan biz yuxarıya qalxmağa yol qurdum. Belə göstərim sizə. Yəni burayla belə gedir. Uzaqdan görüntüsünü qoyaram. Baxarsınız. Həh deməli. İndi biz buradan. İndi mən buranı qəşəkləşdirəcəm. Malzemələr var məndə. Burada biraz daşlarımız var. Bir də odun falan var yığmış. İndi bunlarla mən başlayayım. Buranı düzəldim. Uşaqlar indi burada mən balaca bir dənə otaq quracağam. Bura şişə olacaq. Buradan gəlib, yəni otaqdan, yəni buradan gəlib otağa girə biləcəyik. İndi başlayayım mən qazmağa. Uşaqlar, qazmam qırıldı. İndi mən qazma düzəldirəm. Hop, düzəltdim. Davam edəyək. Uşaqlar, buranı belə qazdım. Belə bir şey oldu. Yəni bura otaq olacaq. İndi mən buranı qəşəy düzəldəcəm. İndi başlayayım mən buranı qəşəy. Uşaqlar, indi başlayayım mən buranı qəşəy düzəldim. Sizə hızlandırmış olaraq izləyin. Əşyaları belə düzəltdim, təxmini yəni desən kimi verdik. Əşyalarımız buradadır çoxsu. Bizim yeməyimiz azdır. Yəni buranı göstərim sizə, bura belə oldu. İndi yatağımız yoxdur. Yatağımız yoxdur. Yəni yün yox idi, düzəldə bilmədim. Mən yün tapıb yataq düzəldib bura qoyacağam. Yəni bura belə oldu. Bura qapı qoymalı. Hətta düzəldim mən tez. Qapını düzəltdim. Bunun qapını qoydum bura belə. Bura şüşə lazımdır. İsməncə lazım deyil. Yəni belə olsa məncə qəşəyidir. Qapı da qoya bilərik bax belə. Sandıq otağı yəni lazım olsa yəni buradan belə bir yol qurarıq hələlik. Onsuz da bura keçsədir. Buradan bazı otaq düzəldərik. Yəni bura belə olacaq. Yeməyimiz də azdır. Yeməyimiz azdır. Mən buradan samanları götürüm tez. Yemək düzəldim çoxlu. 60 dənə falan oldu tamam. Şu an mənzərə belə görsənir. Biraz dondu amma yəni çox qəşəkdir. Uşaqlar sağollaşaq indi sizinlə. Gələn bölümdə gəlişərik. Qəşək ev falan düzəldərik. Buranı düzəldərik. Bura məncə qəşəkdir. Mənzərəsi ki siz yazarsınız. Əgər xoşunuza gəlməyibsə başqa yerə düzəldərik. Uşaqlar sağollaşaq indi sizinlə. Gələn bölümdə yəqin ki set düzəldərik. Uşaqlar bu bölümdə yəni bunları elədik. Bundan sonra biz Nether falan gedib set çəkməliyik. Ondan sonra biz gedib şablonlardan qəşək bölümlər düzəldəcəyik. Yəni video burada bitir. Sağ olun. Salamat qalın.